Salam əziz məni izləyən, əziz izləyicilər. Mənim kanalıma adına azdır. Heç demək olar ki, indi çəkdiyim videolarda abunəm azdır. Mən bugün sizə bir video təqdim edəcəm. Bu video öyrədici məqsəd daşıyır. Bəzi proqram indirə bilməyən insanlar, bəzi oyun indirə bilməyən insanlar bu haqda, bu video haqda, bu videodan yararlana bilərlər. Videomuza başlayaq. Öncəliklə hansısa bir brauzerə daxil oluruq və brauzer, yəni bildiyiniz Google, Opera, Yandex, Elektron və Amigo kimi belə brauzerlər var ki, onlara daxil oluruq. Çox danışmaq istəmirəm. Daxil olduğumuz vaxt mənim burada videom var hal-hazırda. Videomu bəyənməyi sizdən çox xahiş edirəm. Əgər izləmişsinizsə, abunə olmağı sizdən çox xahiş edirəm. Mən gəlirəm, Google-a girirəm. Google, yəni vaxt alacaq, amma bu sizin üçün çox öyrədici bir videodur. Yəni izləməyi sizə tövsiyə edirəm. Və Google-a daxil olduqda bir sitə haqqında sizdən danışacağam. Bu sitənin adı bildiyiniz kimi Full proqramlar indir sitəsidir ki, yəni full proqramlar aşağıda gəldi. Full proqramlar indir. Tam tamına gözəl bir sitədir. Viruslu deyil sitə. Yəni bu sitə viruslu deyil, bu sayt. Gördüyünüz kimi ən birinciyə daxil olur. Full proqramlar indir, full proqramlar ücretsizə daxil oluruq. Ücretsizə daxil oluruq. Gözləyirik açılsın. İnternet biraz zəif olduğu üçün gec açıla bilər. Bu proqramlar indir. Burada gördüyünüz bu sitə gələcək. Altı da bilmirəm, altda da açılır, hələ açıldı. Burada gördüyünüz bu full proqramlar indir və burada proqramların adları gələcək gördüyünüz kimi. Top Catch VLP, Global Micro Full və s. kimi Futbol Manager, Türkcə, yəni Türkcə PC Full var. PC oyunudur, yəni bildiyiniz PC-lərə üçündür. Yəni belə proqramları indirmək var. Necə indirilir? Onun haqqında sizə danışmaq istəyirəm. Videonu burada dayandıracağım. Girib yenidən xoş gördük, əziz mənim izləyənlər. Burada sitədə ara var. Sitədə aranı tapırdım ona görə. Sitədə araya misal üçün bir proqram adı yazacağım. Adı Bandicamdır. Məsəl üçün. Yəni məndə Bandicam var. Sitəyə başa salmaqdan görürüm. Bandicam axtarışa vuracağam. Hansı istədiyiniz bir proqramın adını yazırsınız, əlbəttə axtarışa vurursunuz. Gördüyünüz kimi Bandicam Full Türkcə indir 2017 və versiyasının adı var. Daxil olmaq üçün sıçanı gətiririk kursorumuzu, yəni Bandicamın üzərinə də gətirə bilərsiniz, yazıldığı Türkcə indir yerinə də gətirə bilərsiniz. Və burada linklər də var. Aşağıda linklərdən də istifadə edə bilərsiniz. Başa salacağım hamısından, ad olmağa ehtiyac yoxdur. Buradan aşağı yenəcəyik. İnir, inəcək. Buradan indirə də bilərsə, full proqram kimi indirmək istəyirsinizsə, gördüyünüz bu aşağı işarəsi ilə full proqramı, yəni full Bandicamı indirə bilərik. Şəkillər də gördüyünüz kimi var. Hal-hazırda şəkillər də gəldi. Niyə bilmirəm, bu kompüter biraz zəifdir. Gördüyünüz Bandicamın şəkilləri də gəldi. Yəni Bandicamın full versiyası. Bandicamın gördüyünüz kimi siz artıq bilirsiniz. Və burada onun haqqında əgər oxumaq istəyərsinizsə, onun haqqında da oxuya bilərsiniz. Bax belə, əgər istəyirsinizsə full proqramdan indirmək, bayaq göstərdiyim işarə indir var ki, orada indir qırmızı rəngdə buton var. Burada videosunu da göstəriblər, gördüyünüz kimi necə köçürmək lazımdır. Bandicamı necə köçürmək lazımdır və buradan bu işarəyə vuraraq bandicamın köçürülməsinə baxa bilərsiniz. Bandicam qurulum və necə haslama çözümü baxa bilərsiniz. Əgər qura bilməyən dostlar varsa. Burada bandicam alternativ indir var. Aşağı baxın. Bandicam full alternativ indir var. Əgər alternativ hansısa bir sayt tərəfindən indirmək istəyirsinizsə, bu indirə vurursunuz. Əgər mən dediyim kimi full proqram kimi indirmək istəyirsinizsə, yuxarıda göstərdiyim indir butonuna basaraq indirə bilərsiniz. Bugünü bu qədər deyirəm. Gələn dəfə isə hansısa proqram, hansısa kömək vasitəsində sizdən ala bilərəm. Amma bugünlük mən sizinlə sağollaşmaq istəyirəm. Görüşənədək deyirəm. Mənim videomu izlədiyiniz üçün sizə çox təşəkkür edirəm. Və mənim videoma follow atıb abunə olmaqda sizdən çox xahiş edirəm. Sağ olun, sağ olun.